Aya, asteroidə və Marsa missiya planlaşdıran Qərb Fəzə Agentlikləri astronavtlarını sualtı laboratoriyaya göndərir. Laboratoriya Floridanın Key Largo sahilində yer səthindən 20 metr dərinlikdə yerləşir. Astronavtlar burada prosedurları, cihazları və məhdudlaşmış mühitdə bir yerdə yaşamağı sınaqdan keçirirlər. Əlbəttə, buraya uyğunlaşmaq istəyən, sizinlə rahat ünsiyyət qura biləcək, həm lider, həm də sözə qulaq asan insan olmalıdır. Belə bir yeri işlədə bilmək və missiyanın rahat keçməsi üçün yaxşı balanslı insana ehtiyacı var. Avropa Fəzə Agentliyinin astronavtı Luca Parmitano, NASA astronavtı Serena Aunon və David Coan və Yaponiyalı astronavt Norshige Kanai NASA Ekstremal Mühit Missiyası Əməliyyatları Proqramının 20-ci komandasıdır. İki təcrübəli dalğıc astronavtlarla geniş laboratoriyada birlikdə yaşayaraq onlara fərqli mühitlər üçün təlim keçir. Laboratoriyanın dışarısında, okeanda biz suya batmama nəzarət cihazından xüsusi vəziyyətlər üçün istifadə edə bilirik. Biz burada tamamilə mikro çəkidə və ya azaldılmış çəkidə ola və özümüzü planetin və ya asteroidin və ya ayın səthindəki kimi hiss edə bilərik. Onların vaxtlarının çoxu yeni prosedurları sınaqdan keçirməyə gedir. Biz həmçinin süni zaman gecikməsi tətbiq edirik. Beləliklə, bizim bütün rabitələrimiz süni olaraq gecişdirilir ki, biz Marsın səthində olduğumuzda və dərhal birbaşa cavab ala bilmədiyimizdə nə baş verə biləcəyini araşdıra bilək. Bəzən fəza üçün inkişaf etdirilmiş cihazlar su altında yaxşı işləmir. Biz real elmi araşdırmalar üçün inkişaf etdirdiyimiz cihazlardan istifadə etmək istəyirik. Lakin bu, suda yaxşı işləmir. Beləliklə, bu halda biz dənizçi alimlərin nümunələr toplamaq üçün istifadə etdiyi normal cihazlardan yararlanırıq. Sualtı laboratoriyada toplanan nümunələr Florida Beynəlxalq Universitetinin alimləri tərəfindən tədqiqatlarda istifadə olunacaq. Vaşinqtondan Anar Fərəcov, Amerikanın səsi.